Əziz şagirdlər və sistem tədris edən orta məktəb müəllimləri, hamınızı xoş gördük. Çoxtandır ki, yeni video çəkmirdim və bu vəsileylə istəyirəm ki, maraqlı bir mövzudan danışım, həm yeni bir videomuz olsun, həm də ki, maraqlı bir şey öyrənək. Bu gün bizim məqsədimiz e, MakeCode Editor ilə, yəni sizin o Microbit-ə bloklarla kod yazdığınız editor ilə Tinkercad mühitünü birbiri ilə əlaqələndirməkdir. Və əsas mövzumuz təbii ki Arduino və Microbit simulyatorlarıdır. Gəlin vaxt itirmədən başlayaq. Görək biz bu iki platformanı birbiri ilə necə əlaqələndirə bilərik və bu əlaqələndirmə bizim dərslərimizə və iş qabiliyyətimizə nəcür müsbət təsir göstərə bilər. Tinkercad mühitinə hər biriniz daxil ola bilərsiniz. Bu sizin tanıdığınız və indəkədə istifadə etdiyiniz Tinkercad mühitidir. Dil dəyiştirməyi bilirsiz. Hər halda göstərmək istərdim çünki qarşıdakı dəqiqələrdə dil bizim üçün vacib olacaq. Burda aşağıda Autodesk yazdan yerin aşağısında English var. Bunu açıb burdan başqa bir dil seçib, e, sistemin dilini dəyişdirə bilərsiniz. Yəni saytın dilini dəyişdirə bilərsiniz. Bundan sonra qaydırıq yuxarı istiyə. Burda fikir versəz 3D Designs-ın bölündə Circuits, yəni dövrelər var. Biz dövrelər bölməsindən daxil oluruq. Burada bir neçə dövrə var ki, sizin yığdığınız, indiyə qədər istifadə etdiyiniz dövrələr burada qalır, necə ki dizaynlər qalır də eyni şəkildə. Yuxarı hissədə create new circuit, yeni dövrə yarat vurursuz və bir qədər gözlədikdən sonra belə bir pəncərə açılır. Burada sizə boş bir ekran təklif olunur. Kənar hissədə isə bu ekrana gətirə biləcəyiniz müxtəlif obyektlər var. İlk öncə anlaşılan bir dildə simulyatorun nə olduğunu sizə başa salmaq istəyirəm. Simulyator hər hansı bir modeldir və ya hər hansı bir layihədir. Hansı ki siz onu icra edəcəksiniz. Lakin bir layihəni realda icra etmək müəyyən bir çətinliklər yaradır, özünüz bilirsiniz. Yəni həm gərək kod yerində ola, qaydasında ola, həm də şunurlar, e, kabellər düzgün qoşulmuş ola və bu iki problemi bir yerdə həll etmək həm uzun vaxt aparır, həm də bəzən səmərəsiz olur. Ona görə də məsləhətdir ki, layihələrimizi onlayn simulyator üzərində yığaq, layihələr qaydasında və e, tam təkmil işləyirlərsə, onları artıq biz real həyata keçirək. Gəlin görək burada bizə bu saytda bizə nələr təklif olunur. İlk öncə burada sayt üzərində bizə iki əsas mikroprosessor təklif olunur. Bir adı məsəlki Microbitdir, digəri isə burada yuxarıda da gördüyünüz kimi Arduino'dur. Və siz istər Arduino platası ilə, istərsə də Microbit eee platası ilə ə, işləyərək burada layihələr hazırlaya bilərsiniz. Məsəl üçün mən ə, MakeCode editorunda bura daxil edəyəcəyim üçün bu video çəkdə ancaq Microbit platası ilə işləyəcəm, hansı ki orta məktəbdə bu gün biz 6-cı, 7-ci sinif şagirdlərinə sırf bunu öyrədirik. Mikrobit platasını açırıq. burada hazır bir neçə modeller var. Bir nece modellerden üreğini isteyen seçebilirsiniz. Mesela üçün, ben bu breadboardla birlikte olanı seçirəm ve bunu ekrana getiririm. Bunu ekrana getirdikten sonra buna bir ad verebilirsiniz. Mesela BBC yani bu BBC mikrobit olduğu için ben buna BBC adını verdim. Yani siz de buna her hansı bir ad verebilirsiniz. Bu sizden asıldı. Ve bundan sonra yukarı istedim. bəzi tənzimləmələrimiz var. Gəlin onlarla tanış olaq. İlkin olaraq siz bu ə, platanı və burada gördüyünüz birəd buardır, fırlada bilərsiniz. Məsələn, buradan seçirsiniz nə isə, nəyi fırlatmaq istədiyinizi. Ondan sonra buradan bunu fırladırsınız. Bu şəkildə fırladıb bunu istədiyiniz mövqeyə gətirə bilərsiniz. Əgər xoşunuza gəlmədisə, nəsə silə bilərsiniz. Məsələn, buradan mən löfəni seçirəm və silmə işarəsini vururam, löfə silinir. Microbitin rəngini dəyişdirə bilərsiniz. Burada red, yellow, green, blue, misal üçün green qoyaq bu üst hissəsindəki rəng dəyişdir. Fikir verirsinizsə. Ondan sonra etdiyiniz son əməliyyatları geri çağıra bilərsiniz. Bunun üçün burada düymələrimiz var. Və həmin əməliyyatları irəli apara bilərsiniz. Hər hansı qeydlər apara bilərsiniz bunun üzərində və digər əməliyyatlar var. Burada daha vacib olanlardan biri kabellərin rəngi və kabellərin formasıdır. Əgər biz dövrdə bir neçə kabeldən istifadə etsək, yəni şunurlardan istifadə etsək, bu zaman bu sistem bizə imkan verir ki, şunurlara müxtəlif rənglər verək və onları qarışdırmayaq. Həmçinin şunurların baş hissəsinin də necə görünəcəyini buradan seçə bilərik. Yəni burada fikir verirsizsə, alligator da var burada, hukaplar da var və ya normal birləşmə kabelləri də var. İndi gəlin alətlərimizlə və kodlarımızla tanış olaq. Bu hissədə biz Microbit seçdiğimizdə Basic hissəsinə daxil olub əsas təməl dövrə elementlərini burada görə bilərik. Əgər bizə daha çox dövrə elementi lazımdırsa, Basic-in altındakı All bölməsindən istifadə edə bilərik. Bura da aydın məsələdir ki, bizim istifadə etmədiyimiz bir çox dövrə elementləri də var. Hansı ki, bunlar stimulyator üzərində qaydasını işlətsələr siz bunları hətta başqa yerlərdən sifariş eləyib gətirib real layihələrinizdə də istifadə edə bilərsiniz. Yəni əsas odur ki, sizin dövrəniz tam olsun və simulator üzərində hər şey qaydasında olsun. Burada yuxarı hissədə iki görünüş rejimi təklif olunur. Bu birinci rejimdə sadəcə simulatorların adları, sorry, dövrə elementlərinin adları və özləri göstərilir. Əgər onlar haqqında dolğun məlumat istəyirsinizsə, yuxarı hissədə belə bir bənd var. Buradan Hər bir dövrə elementinin sizdə gördüyünüz kimi adını və onun haqqında qısa məlumatı əldə edə bilərsiz. Burada düşünürəm ki, bütün dövrə elementləri yerləşdirilib və onlar haqqında məlumat almaq imkanınız var. İndi isə gəlin kod editoruna keçək. Kod editoru hardadır bu sistemdə? Kod editorumuz burada kod yazsını vurduğumuz zaman ekrana gəlir. Yeri gəlmişkən ekranı boş yerdən tutub Microbitdə olduğu kimi sağa-sola çəkmək Yəni iş sahəsini idarə eləmək mümkündür və əgər iş sahəsi bizə narahat bir vəziyyətdədirsə, biz onu bu hissədəki, baxın bu hissədəki zoom to fit əmrindən istifadə edib və ya klaviaturağımızdan sadəcə F düyməsini basaraq bunu edə bilərik. Və bu şəkildə biz bunu misal üçün zoom and fit etdik və kod editorumuzu təzədən açdıq. Code Editorumuzun daxilində bizə iki fərqli kod e, yazmaq imkanı təklif olunur. Əslində 3 fərqli imkan da deyə bilərsiz. Biri Microbitdə olduğu kimi bloklardır. Sadəcə burada bloklar Microbit-dən daha azdır. İndi mən sizə videonun sonlarında doğru izah eləyəcəyim ki, Microbitin bloklarını necə bura inteqrasiya edə bilərsiniz. Yəni heç bir çətinlik çəkmədən Microbitdə yazdığınızın, sadıladığınız böyük blokları bu sistemə necə inteqrasiya edə bilərsiniz? Mən bunu göstərəcəyəm sizə. Ondan sonra block and text var. Burada Python dilinde kodlar yazabilirsiniz ve bu kodları e, simülatör tarafından icra edebilirsiniz. Yukarıda ise de start simulation ve sonra da stop simulation yani simülasyon başlat ve simülasyon bitir düğmeleri yer alır. Burada ise bizim indirme düğmemiz var. Eğer kodunuz tam şekilde hazır bu düğmeden istifade edip kodunuzu indire ve mikrobitinize bilərsiniz. İndi isə gəlin bir e, kod yığaq, iki kod yığaq daha doğrusu. Birində sadəcə fiziki cihazlarla işləyək, digərində isə iki mikrobiti bir-biri ilə əlaqələndirək və kodumuzu biraz daha mükəmməlləşdirək və mürəkkəbləşdirək. Bloklara yenidən daxil oluruq. Bu hissədə biz görürük ki, e, mikrobotumuz burdadır. Təsəvvür eləyin ki, biz A düyməsini basanda hər hansı bir lampanın, yəni dövrə üzərinə qoyulmuş hər hansı bir lampanın yanmağını istəyirik. Bunun üçün biz proqram hazırlayacağıq bu hissədə. Onun sonra eləyərik. Gəlin ilk öncə biz daha vacib olan bu dövrə elementlərimiz məsələsini həll edək. Burada fikir verirsinizsə, bunu boş ekranda vurduğunuz zaman mausu və bu kənar ekran yığılır. Və bundan sonra biz dövrə elementlərimizi çağıraq. İlk öncə bizə LED lazımdır. Bir qədər aşağı düşdüyümüz zaman burada biz LED-imizi görə bilərik. Bura baxın buradadır. LED LED-i bir dəfə vurursunuz, LED artıq ekrana gəlir. Digər elementlərdə olduğu kimi LED-i də fırlatmaq imkanınız var. Məsəl üçün mən bu LED-i bir qədər fırladıram və dövrəyə uyğun hala gətirirəm. Bildiyiniz kimi, polar harlığı olan, yəni polaritəsi olan dövrə elementlərində bir ə, ayağı, belə deyək, o elementin digərindən fərqli göstərilir. Burada da bizim ə, ayağımızın biri burada fikir verdiyiniz kimi biraz əyri göstərilib. Bu da o deməkdir ki, bu müsbətdir. Digəri isə aydın məsələ ki, mənfidir. Və bu qütblərə fikir verin, çünki qütblər düzgün qoşulmayanda element dövrdə işləmir. Burada biz ona add yaza bilərik. Məsələn, şərti olaraq mən ona LED adı yazıram və rəngini isə yellow, yəni sarı təyin eləyirəm. Və gəlin görək bu dövrə elementi işləyəcəkmi? Sadəcə dövrə elementini dövrəyə qoşacağam, heç bir kod yazmayacağam ilkin olaraq. Bunun üçün kabelləri qoşmaq lazımdır. Gəlirəm genedən üzərinə. Burada fikir verin, 1-4 günç əmələ gəlir. 2 dəfə bunla toxunandan sonra artıq kabel çəkə bilərəm. Fikir verin, hara istəyirəm kabel çəkirəm və bu kabeli gətirib lampanyana çatdıranda lampanın yanında da yenə 2 dəfə mausun sol düyməsini vururam və bu dövrə elementi bura bağlanmış olur. Sonra bunu bir sağa, sola, yuxarı, aşağı özümüzün istədiyimiz kimi sürüşdürə bilərik. Ondan sonra 3 voltdan yeni bir kabel götürürəm. 2 dəfə vurdum və qaldırıram bu kabeli bu tuşa. Baxın, əgər kabel düz durubsa, xətlər çəkilir. Ondan sonra isə bunu bağlayıram bu birisi hissiyə. Və artıq mənim lampam dövrdə hazırdır. Əgər mən simulyasiyanı işə salsam, yəni start simulation desəm və bu zaman gördüyünüz kimi lampa yanır və burada mənə bir xəbərdarlıq edir ki, dövrdən daha çox ə, cəyan keçir və bu sənin lampanın hətta zamanında sıradan çıxmasına gətirib çıxara bilər. Bunu da təbii ki, həll etmək üçün dövriyyə müqavimət əlavə etmək lazımdır. Simulyatorda bu problem deyil, amma real dövrələrdə bəzən lampaların yanması halı ilə müşahidə oluna bilər bu. Xüsusilə əgər siz 9 voltluq dövrə ilə işləyirsinizsə, ehtiyatlı olmalısınız, çünki əlinizdəki lampalar ə, o qədər cərəyan şiddəti üçün nəzərdə tutulmayıb. Simulyator getdik müddətdə burada vaxt axır. Baxın gördünüz kimi 38 37 və belə bu şəkildə davam eləyir. Stop simulation dediğimiz zaman simulyasiya bitir. Biz dövrəyə ilk elementimizi qoşduq və dövrəmizi ə, yerinə yetirdik və gördük burada nə var, nə yox. İndi isə gəlin kod hissəsinə baxaq. Burada aydın məsələdir ki, buna da kodlar yaza bilərsiz. Pinlərdən istifadə edib hansı düymə basılsa yandıra və ya söndürə bilərsiz. Burası asandır. Mən bir qədər çətin məsələlərdən sizə danışmaq istəyirəm. Dövrə elementlərinin silinməsini də qısa şəkildə göstərək. Şunurları silməklə vaxt itirməyin. Sadəcə dövrə elementini sildiyiniz zaman necə silə bilərsiniz? Bunda deyək, yuxarıda delete var. Onunla da edə bilərsiniz və ya klaviaturadan delete düyməsini basaraq həmin elementi burdan kənara çıxıra bilərsiniz. Dövrə elementini sildiyiniz zaman aid məsələdir ki, ona birləşmiş bütün kabellər də silinir gedir. Biz burada 2 3 mikrobotla, 2 3 beyinlə eyni vaxta işləyə bilərik. Bunu elə məc üçün biz aydın məsələdir ki, burda an kateqoriya bölməsindən yenə də Microbit seçirik və ikinci bir Microbiti ekranımıza dəvət edirik. Bu şəkildə ikinci bir Microbit də gəldi. Yenə də onun red bolt səsinə silirik, yəni o hissə bizə ə, lazım olmur. Bunu sildik və iki Microbitimiz hal-hazırda əlimizdə var. İndi təsəvvür eləyin ki, MakeCode Editorunda iki Microbitin qarışıqlı işləməsini təmin edən bir kod yığıramışam. Soçu bilərsiz ki, niyə burada həmin kodu yığmıram? Mən də az öncə qeyd etdim, burada blok elementləri çox azdır, yəni məhdud saydadır. Bəzi blok elementlərimiz burada demək olar ki, nəzərə alınmayıb. Python-la yaza bilirsizsə, yazın. Əgər Python-la yaza bilmirsinizsə, təbii ki, siz də ə, mənim göstərdiyim yolla getməli olacaqsınız. Nədir o yol? Gəlin baxaq. İlk öncə ə, daxil oluruq burada ə, biz digər pəncərəyimizə. Burda fikir verin. Bizim Microbit, yəni MakeCode editorumuz var. Bu MakeCode editoru bizim üçün neler edə bilər? Gəlin baxaq. İlk öncə biz e, burada on start blokunun içərisinə radio bölməsindən set radio group 1 bütün Microbitlərimi radio group 1-ə köçürürəm. Və burdan forever-in daxilində bir dəna dövrə, e, məntiq dövrəsi yaradıram və deyirəm ki, if əgər nə olursa bu olsun və yenidən bu hissəni böyüdürəm və bu hissəni içildib dövrəmi hazırlayıram. Input menyusundan deyirəm ki, if əgər A düyməsi basılmış olsa, bu zaman bu olsun. Yenə input bölməsindən əgər misal üçün B düyməsi basılmış olsa, burdan götürdük, qoyduq bura nə olsun. Radio menyusuna daxil oluram. 1-ci microbit 2-ci microbitə nəsə göndərməli. Send e, radio set number rəqəm göndər radio düyməsi baslanda tutaq ki göndərsin 1, misal üçün, b düyməsi baslanda isə göndərsin 2. Burdan da radio send radio number 2. Burada da yazdıq 2. Və qəbul etmək üçün də bloklar hazırlayaq. Radio receive number deyək burdan və receive number-i təbii ki istifadə eləyəcəm giriş parametri kimi və Biz buna uyğun olaraq şərtlər qoymalıyıq və bu şərtlərə uyğun da işlər görülməlidir. Yenə də logic mainsinə daxil oluruq və if bloklarından birini bunun içərisinə yerləşdiririk və yenə açırıq, bu hissəni böyüdürük və bu hissəni bu şəkildə yerləşdirdik. Yenə də logic boxuna blokuna daxil oluruq və burdan bir dənə müqayisə bloku götürüb bura yerləşdiririk və bir dənə də müqayisə bloku götürürük və onu da yerləşdiririk bura. Bu zaman receive numberin qiymətinə görə müqayisələr aparmağımız mümkün olur. Əgər gələn qiymət, tutaq ki, 1-dirsə, əgər bərabərdirsə 1-ə, bu zaman nə olsun? Əgər gələn qiymət bərabərdirsə 2-yə, bu zaman nə olsun? Aytdım əsər ki, mən çox yormayacağam sizi və gələn qiymət 1-dirsə bizə güləcək, məsəl üçün belə bir smaylik. Əgər e, gələn qiymət 2-dirsə, bu zaman da biz başqa bir simalıktən istifadə edək. Məsəl üçün elə ürək qalsın. Baxın, bu şəkildə kodumu yığdım və indi bu kodu Microbit mühitindən e, simulator mühitinə keçirmək lazımdır. Aydındır məsələ ki, bu blokları bu şəkildə ora daşıya bilmirsiniz. Amma əgər siz burada Python seçsəniz və e, o bloklar bu şəkildə Python koduna çevrilsə, siz Ctrl+A, Ctrl+C vurub bu kodları grab və kopyala bilərsiniz. Və bundan sonra qayıdirsiz simulatorunuza. Burada simulatorunuzun kod reditoruna daxil olduğunuz zaman burdan deyirsiniz ki, text. Text deyəndə sizə xəbərdarlıq eləyir ki, əvvəlki bloklar silinəcək və qalmayacaq. Olsun deyirsiniz və daxil olursuz bura. Bütün buları silirsiniz, yerinə oradan gətirdiyiniz kodları yapışdırırsınız. Burada bir şey nəzərə alın ki, burada fikir verin, microbitiniz ikinci microbitdir. Yəni bütün kodlar ikinci microbitin beyinə yüklənir. Əgər mən 1-ci microbitinə də beyindən kod yükləyəcəmsə, eyni şəkildə onu da açıram və burada textə daxil oluram. Yenə də continue vurub bütün e, mövcud blokları silib, dəzə gətirdiyim blokları orada yerləşdirəcəm. Hər iki microbitin beyinina kodları yüklədikdən sonra start simulation əmrini vurub kodlarımın necə icra olunduğuna baxa bilərəm. Baxın, biz demişdik ki, A düyməsi baslandı, 2-ci microbitə bu barədə nəsə bir məlumat verilsin. Gəlin A düyməsini basaq. Əgər burada A düyməsini bastımsa, qarşıdakı Microbitə giriş işarəsi gəlir. B düyməsini bastımsa, qarşıdakı Microbitə digər bir işarə gəlməli idi. Amma bir problem var ki, bu gəlmir. Gəldi, bəli. Biraz gecikir. Ola bilsin ki, yəni simulator mühitində olur belə şeylər. Amma əsas odur ki, simulatorumuz tam şəkildə qaydasında işləyir. Soruşa bilərdiniz ki, biz bunları burada, yəni öz ə, simulatorun öz imkanlarından istifadə edərək yığa bilərdikmi? Əslində e, yenə deyirəm, bloklar burada məhdud saydadır və məhdud imkanlar var. Məsəl üçün bayaq ki bloklar heç burada görünmədilər. Ona görə də burada siz e, tək işləməyiniz məsləhət deyil. Yenə deyirəm, MakeCode Editor-unda kodlarınızı yığın, burada isə dövrəninizi qurun. Və yalnız burada qaydasında işləyən və heç bir problem yaşatmayan kodları siz e, real e, dövrələr üzərinə yığıb tətbiq edə bilərsiniz. Bu sizi həm əziyyətlərdən xeyli uzaq saxlayacaq, həm də ki, sizə verilən Microbit alətlərinin tez zamanda sıradan çıxmasının qarşısını alacaq. Düşünürəm ki, faydalı bir video çarx olmuşdur. Diqqətiniz üçün təşəkkür edirəm. Yeri gəlmişkən kanalda Microbitin bütün kodlarına və bütün menülərinə aid videolarımız mövcuddur. Onlardan istifadə edib MakeCode reditorunu, yəni bayaq ki, bu hissəni ətraflı şəkildə öyrənə və onu öz dərslərinizdə və layihələrinizdə istifadə edə bilərsiniz. İnnovativ video çəkilişlərdə görüşənə qədər deyirəm, hələlik.